Azərbaycan Prezidenti İlham Əliyev hər il olduğu kimi bu ildə də paralimpiyaçıların dostu kimi bizim yanımızda oldu və Milli Paralimpiya Komitəsinin inkişafına köməkli göstərdi. Bu fikirləri Milli Paralimpiya Komitəsinin Prezidenti İlqar Rəhimov 2019-cu ilin yekunları ilə bağlı hesabat tədbirində jurnalistlərə açıqlamasında deyib. İlqar Rəhimov Tokio 2020 16-cı yay paralimpiya oyunlarında Azərbaycanın neçə idmançı ilə təmsil olunacağını da açıqlayıb, bildirib ki, Tokio 2020-də ölkəmiz 32 idmançı ilə təmsil oluna bilər. İdmançılarımız Tokyo'da idmanın 7 növü üzrə güclərini sınayacaqlar. Rio Paralimpiya oyunlarında biz 24 idmançı ilə təmsil olunmuşduq. İndi isə 30-32 planlaşdırırıq. Və Rio'da biz 6 idman növündə təmsil olunmuşduq. İndi isə 7 idman növündə təmsil olunmalı planlaşdırırıq. Bir idman növü isə əlavə olaraq məhz Tokyo'da Paralimpiya oyunlarına daxil edilən Parataekwondo idman növüdür. Və məhz bu idman növündə də biz əlavə olaraq çıxış etməyi planlaşdırırıq.